Təhsil Nazirliyinin təşkilatçılığı ilə Elmar Mirzəyev adına sağlamlıq imkanları məhdud uşaqlar üçün 6 nömrəli Respublika Xüsusi İnternat Məktəbində Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni İl münasibəti ilə bayram şənliyi keçirilib. Şənlikdə məktəb şagirdləri hazırladıqları ədəbi bədii kompozisiya ilə çıxış ediblər. Şənliyin sonunda Şaxta Baba uşaqlara bayram hədiyələri paylayıb. Daha sonra media nümayəndələri və qonaqlar məktəbdə şagirdlər üçün yaradılan tədris və məişət şəraiti ilə yaxından tanış olublar. Məlumat verilib ki, məktəb 2014-cü ildə Heydər Əliyev Fondu tərəfindən əsaslı təmir olunaraq istifadəyə verilib. Bildiyiniz kimi bu məktəb 1979-cu ildən fəaliyyət göstərir. 2005-ci ildə Heydər Əliyev Fondu tərəfindən yüksək səviyyədə təmir olunmuşdur. İkinci təmir də bu yaxınlarda 2015-ci ildə, 14-cü ildə təmir olunmuş və uşaqlara təhvil verilmişdir. Məktəbimizdə 175 uşaq oxuyur, həm qalır, yəni ki, gecə yaşayırlar. 175 uşağın görürsən ki, evlərə, yaxında yaşayan uşaqlar evlərə gedirlər, qalan uşaqlar 120-dən artıq uşaq isə məktəbdə yaşayırlar, qalırlar və təhsil alırlar. Məktəbdə təhsil alan uşaqlar bir sıra yarışlarda iştirak edərək qızıl medallar da qazanıblar. Bununla yanaşı, asudə vaxtın səmərəli keçirilməsi üçün uşaqlar müxtəlif dərnəklərə cəlb olunublar. Təranə Səfərova, Samir Paşayev, Səs TV.